Hə, salam dəyərli izləyicilər, dəyərli qardaşlar, salamlayıram hər bir kəsi. Gününüz uğurlu olsun əziz qardaşlar. Bax bu gün də may ayının 8-i. Qoyunumuz bax dayanmadan müalicə gedir. Doktor müalicəsini eləyir. Bütün davası, dərmanı, hər bir şey olunmuş heyvanlardır. Tərtəmiz 300 başlı heyvandır, 300 baş. Heyvanlar qardaşlar, yəni komda satılır, seçmə şəkildə də satılır. Kimin nəyə gücü çatsa, yəni bir o qədər. Bax, bax, bax. Bax bunların hamısı keçən ilki toğrullardır. Maşallah olsun, nə görsünüz nə heyvanlardır. Tərtəmiz 300 başlı qardaşlar, 300 baş. Maşallah olsun, nə görsünüz nə heyvanlardır. Bax bunların hamısı birinci, ikinci qarda xam şişəklərdir.